vəzifə insan yox, insan vəzifəni dəyişməlidir. Ancaq 20 ildən çox vəzifədə olanları oturduqları kürsü nədənsə çox dəyişir. Əksər hallarda vəzifəyə təyin olunan şəxs çalışır ki, illərlə ürəyində yığılıb qalan şəxsi istəklərini həyata keçirsin. Yəni çox zaman siyasətçilərin qarşılarına qoyduqları vəzifəyə sahib olmaq hədəfi heç də cəmiyyətə, ölkəyə xeyir vermək üçün yox, öz şəxsi arzularını və fantaziyalarını həyata keçirmək üçündür. Belə insanlarda demək olar ki, vəzifəyə oturduğu ilk gündən onlarda ulduz xəstəliyi sindromu inkişaf etməyə başlayır. Bəs görəsən, belə dəyişikliklər insan psixologiyasında özünü necə bir özə verir? Hər hansı bir insan müəyyən vəzifəyə təyin edildikdə və o vəzifəni daşıdıqda artıq onda egonun yüksəlməsi prosesi başlayır ki, nəticə itibarilə bir müddət artıq o adam vəzifədə uzun müddətli qaldığı zaman onda egonun yüksəlişi yüksələn tempdə davam edir və bu cür bərkiyir və o özünə insanlarda müəyyən mənada daha yüksəkdə olduğunu təlqin edir və bu düşüncə, bu inandırma, bu təlqin onun şuur altına yerir. Hər hansı bir məmurun həddən çox vəzifədə qalması insanlarda bir sual yaradır. Görəsən bu məmur niyə hələ də bu vəzifədədir? Həqiqətən mi işini lazımınca yerinə yetirir, yoxsa başqa bir səbəb onu yerindən tərk etmək istəmir? Biz də şəhər sakinlərinə bir sualla müraciət etdik. Vəzifəli şəxs nə qədər eyni statusda qalmalıdır? Müddətdən gedirsə söhbət, dünya qəbul edirsə bizə qəbul edəmir. Məncə 5 ildən çox olmaz. Bu da şəhər sakinlərinin fikri idi. Bizə düşən isə kimin nə vaxt və hansı səbəbdən vəzifəsinin dəyişməsini gözləməkdir. Gülər Nəsibova, Vizyon TV.